Blockbuster Amerikan DVD icarəyə verən şirkəti olub və 1985-ci ildə təsis edilmişdi. 2004-cü ildə artıq Blockbuster'ın 60 mindən çox işçisi və dünya üzrə 8 mindən çox mağazası olmasına baxmayaraq, 2010-cu ildə DVD-lərə tələbin aşağı düşməsi ilə şirkət iflasa uğruyur və hal-hazırda ABŞ-da simvolik olaraq yalnız bir mağazası fəaliyyət göstərir. Bəzi məhsullar var ki, artıq biz həmin məhsulları satışda tapa bilmərik. Məsələn, illər öncə Nokia telefonlarının köhnə modelləri və ya Apple şirkətinin istehsal etdiyi ilk iPhone modellərini misal çəkə bilərik. Başqa sözlə, bu və bənzər məhsullar bir müddətdən sonra tənəzzülə uğrayıb və bazardan çıxıblar. İstənilən məhsul bazara təqdim olunmazdan öncə, ən başda yalnız bir ideya formasında olur. Daha sonra isə həmin ideya barəsində bazar araşdırması aparılır. Əgər həmin məhsulun uğurlu olacağı qənaətinə gəlinərsə, o zaman məhsul istehsala başlanılır və bazara təqdim edilir. Əslində, məhsullar da canlı orqanizmlər kimidir. Onların da bir həyat dövrü var. Və hər bir dövrün özünə məxsus marketing, maliyyə, idarə etmə və s. strategiyalar olur. Bəzi məhsullar var ki, onlar vaxtından əvvəl bazarı tərk edirlər. Məsələn, statistikaya görə bazara təqdim olunan məhsulların əksəriyyəti ilə ilk başlarda uğursuz olur və bazardan çıxırlar. Hər bir məhsulun həyat dövrü 4 mərhələdən ibarətdir. İstisna olaraq bəzi məhsullar növbəti dövrə keçə bilmirlər və bazarı tərk edirlər. Burada birinci mərhələdə təqdimat, ikinci mərhələ yüksəliş, üçüncü mərhələ yetkinlik və sonuncu mərhələdə isə tənəzzül dövrü olur. Məhsul həyat dövrü yanaşması 1966-cı ildə Amerikan iqtisadçısı olan Raymond Vernon tərəfindən irəli sürülüb. Ağlımıza gələn istənilən bir məhsul hansısa bir mərhələdədir və həmin məhsulun istehsalçısı olan şirkət peşəkardırsa, böyük ehtimal o öz məhsulunun hansı mərhələdə olduğunu bilir və o mərhələyə uyğun strategiyalar təyin edir. Lakin bəzi şirkətlər var ki, onların öz məhsullarının hansı həyat dövründə olduğunu bilmirlər və yanlış strategiyalar təyin edirlər. Bu da sonda həmin məhsulun uğursuzluğuna gətirib çıxarır. Bəs məhsulun hansı dövrdə olduğunu bilməyin nə faydası var? Qısa desək, əsas faydası odur ki, məhsulun hansı mərhələdə olduğunu bilən şirkət strateji qərar vermələrdə yanılmır və daha düzgün qərarlar qəbul edir. İndi isə bu mərhələlərə daha detallı nəzər yetirəyin. Birinci mərhələdə, yəni məhsulun təqdimat dövründə məhsul satışa çıxarılır. Bu dövrdə məhsul bazarda yeni olduğu üçün satışlar çox aşağı səviyyədə olur. Məhsul barədə insanları xəbərdar etmək üçün reklama böyük ehtiyac duyulur. Eyni zamanda bazarda bu məhsulun rəqibləri çox olmur. Adətən gəlirlər olmur və ya negativ olur. Bəs bu şirkət idarə etməsi hansı strategiyaları seçməlidir? Birinci növbədə məhsul barəsində hədəf insanları məlumatlandırmaq üçün müxtəlif kanallarda reklamlar edilməlidir. Məhsulu PR etmək üçün düzgün partnyorlarla əməkdaşlıqlar aparılmalıdır. Məhsul insanlara test xarakterli də təqdim olunmalıdır ki, onların məhsul barəsində tam məlumatlığı olsun və ön yargıları aradan qalxmış olsun. Nə zaman ki bu məhsul daha çox satışlar edir, artıq növbəti mərhələyə, yəni yüksəliş mərhələsinə keçmiş olur. İkinci dövrdə, yəni yüksəliş mərhələsində satışlar və gəlirlər artır. Məhsul bazarda artıq müştərilər tərəfindən tanınır. Həmin məhsula aid xərclər aşağı düşməyə başlayır. Vəziyyəti görən rəqiblər, onlar da bazara daha ucuz bənzər məhsula çıxarırlar. Yüksəliş dövründə isə daha fərqli strategiyalar seçilməlidir. Çünki artıq məhsulun bazarda durumu, həm də bazarın öz durumu dəyişib. Bu dövrdə məhsul daha çox distribüsiya olunmalıdır. Bazara yeni rəqiblərində daxil olduğunu nəzərə alsaq, məhsula əlavə dəyərlər və ya xüsusiyyətlər əlavə edilməlidir. Daha sonra isə məhsulun hədəf kütləsi daha da genişlənməlidir. Bazar payını itirməmək üçün reklam xərclərini azaltmamaq gərəklidir. Amma bu dəfə reklamlarda məhsula əlavə olunan dəyərlər ön plana çəkilməlidir ki, bazarda bu seqmentdə dominant qala bilsin. Yüksəliş dövründən sonra məhsul yetkinlik dövrünə daxil olur. Yetkinlik mərhələsində bazarda rəqabət pik nöqtəyə gəlib çatır. Rəqiblər bazar payı üzərində yarışırlar. Zəif rəqiblər bazarı tərk edirlər.
Yüksək rəqabətdən dolayı məhsulun qiyməti aşağı düşür. Satışın artış tempi yavaşlayır. Yetkinlik mərhələsi adətən digər mərhələlərdən daha uzun sürür. Bəs məhsulun bu dövründə hansı strategiyalar atılmalıdır? Şirkət distribusiya kanallarını daha da intensivləşdirməlidir. Məhsulun daha üst versiyaları və ya bənzər versiyalar yaradılmalıdır. Və reklam istiqaməti yeni məhsul ailəsinə yönəlməlidir. Məsələn, Coca-Cola bir zamanlar şəkərsiz, kafeinsiz və s. növlərinin istehsalına başlamışdı. Sonuncu mərhələ isə məhsulun tənəzzül dövrüdür. Bu dövrdə satışlar azalmağa doğru gedir. Bazarda həmin məhsula tələb inir. Gəlirlər aşağı düşür. Bu məhsul üzrə bir çox rəqiblər bazarı tərk edirlər. Tənəzzül dövrünün baş verməsinə bir çox faktorlar səbəb ola bilər. Məsələn, hansısa bir texnoloji yenilik, siyasi hadisə, müştəri davranışlarında dəyişiklik və ya şirkət daxili problemlər və s. səbəb ola bilər. Bu dövrdə isə şirkət az zərərlə çıxması üçün bu strategiyaları nəzərə almalıdır. Məsələn, reklam xərcləri azaldılmalıdır. Bazarda qalmaq üçün məhsulun satış qiymətləri aşağı düşməlidir. Keçmişdən olan loyal müştərilərlə əlaqələr daha da yaxşılaşdırılmalıdır. Bəzi hallarda şirkətlər həmin brendi başqa şirkətlərə də sata bilərlər. Müəyyən hallarda tənəzzül mərhələsində məhsula yeni dəyərlər və ya xüsusiyyətlər qataraq yenidən yüksəliş mərhələsinə keçmək olur. Amma digər hallarda isə tək yol bazardan həmin məhsul çıxarmaq olur. Misal olaraq, müxtəlif şirkətlərin istehsalı olan videokasetləri misal çəkmək olar. Gəlin praktiki olaraq, Apple şirkətinin istehsal etdiyi Apple iPod'larının 2006 və 2014-cü illər aralığında məhsul həyat dövrünə uyğun olaraq satışlarına baxalım. Gördüyünüz kimi, təqdimat mərhələsində satışlar az olub. Sonra, yəni yüksəliş mərhələsində satışlarda kəskin artış müşahidə olunub. Daha sonra isə yetkinlik dövründə satışların artımı stabilləşməyə başlayıb və 2010-cu ildən başlayaraq satışlar enişə keçib. Və sonunda əgər video sizə faydalı oldusa, növbəti videoları qaçırmamaq və yeni videoların hazırlanmasında dəstək olmaq üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Diqqətiniz üçün təşəkkürlər.